Selamlar. Ben bugün size maksimum test okusunda coğrafya fen üzere düşebilecek kurikulum sualların izahını vermek istedim. Bu kıymetlendirme vasitesiyle müəllim şagirdin dünya görüşünü, bilik ve bacarıq seviyesi müəyyən edir. Yani əvvəlcə uşağa diagnoz koyur. Uşağı diagnoz edir, yani onun bilik bacarığını müəyyən edir. Qiymətləndirmə vasitəsindən, hansı qiymətləndirmə vasitəsindən? Əlbəttə ki, diagnostik, yani uşağı diagnoz koyur. İkinci suala baxırıq. İkinci sualda faktoloji, konseptual, prosedural bu biliklərə aid olanlar deyir seçin. A bəndində deyir ki, coğrafi informasiyaları təqdim olunma üsullarına göre gruplaşdırır. Gruplaşdırmaq, bayaq dedim, nədir? Gruplaşdırma, ümləşdirmə, təsnif eləmə, bunlar yeni biliklərə aiddir. Yani mən faktoloji bilikləri birləşdirirəmsə yeni bilik əldə etmiş oluram. Deməli burada konseptual biliyə aid oldu. A bəndi 2-yə aid oldu. 2A-dır. Sonra C baba bəndində deyir ki, fiziki coğrafiyanın yeni sahələrini sadalayır. Yeni sahələrini sadalayır. Yəni məlumat xarakterli də oxuyub öyrənib sadalayır. Və ona görə də faktoloji bilik B-dir. Yerin forma və ölçülərini nəzərə alaraq riyazi hesablama aparır. Riyazi hesablama aparırsa, deməli hər hansı prosesdən keçir? Proseduraldır. 3 deməli C-dir. Sonra günəş şualarının düşmə bucağını tərtib etdiyi qrafik düstur plan üzrə hesablayırsa, burada da yeni dediyim kimi hesabat var, proses var, ona görə proseduraldır. 3CD-dir, 2A-dır, 1-də babadır, ona görə dadaş bəndi uyğun gəlir. Sonra üçüncü suala baxıram. Nöqtələrinin yerinə uyğun birləşməni yazın deyir. İnteqrativ təlim nəticələri olub, şagirdin müvafiq bilik, bacarıq və dəyərlərinə nail olmaq və səciyyə dəyişməsini təmin edir. Səciyyəcə dəyişməsini təmin edir. Ümumiyyətlə, bilik, bacarıq nədir? Məzmun standartının gəlin tərifinə baxaq. Şagirdlərin təhsil alanının bilik, bacarığını qoyulan dövlət tələbdir. Yəni, burada da bilik, bacarığı nəzərdə tutur. Deməli, bu məzmun standartlardır. Şagirdlərin dəyişə biləcək bilik, bacarıqlarını, dəyərlərini də özündə əks elətdirirsə, deməli, bu məzmun standartlardır. A bəndi. 4-də baxaq. Şagird qlobal istiləşmənin qarşısını alma yollarına dair təklif planı hazırlayır. Baxın, təklif planı hazırlamaq, layihə hazırlamaq, bunlar yeni biliklərdir. Yəni, yaradıcı əsaslanır. Ona görə yebəndidir. Yəni, uşağın yaradıcılığından irəli gəlir. Yəni, belə deyək də, məsələn, layihə hazırlayıram, təkliflər planı hazırlayıram. Bunlar yaradıcılığa aiddir. Amma təqdimat hazırlama tətbiqə aiddir. Çünki təqdimatı mən nədən hazırlaya bilərəm? Oxuduğum bir şey əsasən təqdimat hazırlaya bilərəm. Yəni, onu yaddan çıxartmayın. Sonra keçirik, çünki ona aid bir sual da qarşımıza çıxacaq. Onu da görəsiniz. Beşinci suala gəyib baxıram. Klaseri tamamlaya bilməz. Gəlin baxaq. Zəhni inkişafın formal əməli mərhələsinə aiddir. Və meyarlar, baxın, indi bizim verəcəkləri buna aid olmadıq bir dəqiqə. Meyarları əsasən prosesi mühakimə edə bilir. Bizdə indi aşağıda verir var boşxana. O həmən boşxanaya biz nəyisə qoymalıyıq. Amma ora deyir ki, ora aid ola bilməz. Deməli, zehni inkişafın formal əməl mərhələsinə aiddir. Formal əməldə adı üstündə formal ən yüksək mərhələsidir. Bura deməli, biz ilkin mərhələni falan qoya bilmərik. Gəlin variantlara baxaq. Məsələnin həlli üçün istifadə etdiyi metodun effektivliyini meyərə əsasən dəyərləndirir. Bu formaldadır. Bəli, bu ola bilər. Bizdən deyir, hansı ola bilməz. Yəni, meyərlara əsasən prosesi mühakimə eləmək formal əməliyə aiddir. Amma buradan A bəndi də həmən ora aid olmuş olur, amma bizdən deyir, aid ola bilməz. Sonra mövqeyini əsaslandırmaq üçün məlumatlardan istifadə edilir. Bu da formal əməldədir. Xüsusi maraq doğuran məsələ haqqında debat təşkil edilir. Bəli, ümumiyyətlə, formal əməlini görəndə beyninizdə taksonomiyanı dəyərləndirmə mərhələsini canlandırın. Yəni, debatı, əsaslandırmaqdır, mühakimə eləməkdir. Yəni, bunlar o formal əməliyyatdır. Sonra maraqlı mövzularda mühakimə yürüdür. Bu da formal əməldir. Amma eyni anda baş verən hadisələri həmişə bir-biriyle əlaqəli şəkildə dəyərləndirir. Bu ilkin əməliyə aiddir. Yəni, belə deyək də, ilkin əməldə uşaqlar necə idi? Nəyi necə görmüşlərsə, elə də beynində canlandırırdılar. Ona görə, məsələn, eyni hadisəni, belə deyəm də, bir-birindən əlaqələndirirlər ki, məsələn, atam işə gedəndə yağış yağır. Deyir ki, yağış yağırsa, deməli, atam işə gedib. Belə. Yəni, eyni şey əlaqələndirirlər. Bu, ilkin əməliyyatdır. Yəni, formal klasterdə də, yəni, bu formal əməliyyə aid olmuş olmur. Y bəndidir. 8-ə baxıram. 8-də
6-ya baxıram, üzr istəyirəm. 6-da deyir ki, müəllim şagirdlərə informasiyanın parçaları arasında əlaqə qurmaq və bu əlaqələri sxemlərlə ifadə etməyə tapşırır. Ümumiyyətlə, əlaqə qurmaq, sxemlərlə ifadə eləmək nədir? Yəni, təhlil eləyirəm. Ümumiyyətlə, təlim üsullarından istifadə, sinektikadan istifadə eləyirdim, sonra sakrasiyaloqundan istifadə eləyirdim. Nədir? Bax, bu istifadə eləməyim, üsullardan istifadə eləməyim hansı mərhələdə idi? Nədir? Hovergartner nəzəriyyəsində hansı intellekt aid idi? Əlbəttə məntiqi, riyaziyə, ümumiyyətlə hesablamalardır, sxemlərdir, təhlil eləməkdir, təlim üsulları məntiqi, riyazidədir. Ona görə A bəndi. 7-yə baxıram, şagird tapşırığı yerinə yetirməkdən imtina etməklə yanaşı, xoşa gəlməz davranış da sərgiləyir. Bu, xaos aiddir. Geri çəkilmə sadəcə oxumur, qıraqda sakitcə oturur, yüksək cəlb olmadı, hər şey yüksəkdir. Ona görə xaosu götürür, dadaş bəndi. 8-ə baxırıq, deyir ki, dərsin planlaşdırılmasını apararkən tapşırıqlar, suallar əvvəlcədən dəqiq hazırlanır, bu doğru fikirdir. Dərsin planlaşdırılmasını apararkən real dərs zamanı meydana çıxa biləcək çətinliklər əvvəlcədən təxmin olunur. Bu da düzgündür. Yəni müəllim əvvəlcədən bunu müəyyən eləməlidir. Son 1-2-də cavabımız A bəndi. Gəlin o birlərə baxaq. Dərsin planlaşdırılmasını apararkən şagirdlərin bilik bacarıq səviyyəsi nəzərə alınır. Bəli, doğrudur, amma yanlışda deyə seçənməri. Sonra dərs zamanı differensiasiya təmin olunması nəzərə alınır. Doğrudur, amma yanlışda da seçə bilmərik. Cavab A bəndi olur. Sonra 9-cu suala baxırıq. Məntiqi, tənqidi, yaradıcı təfəkkürə uyğun gələnləri seçin deyil. Əhalinin sıxlığını hesablayır. Yəni, dərk edir ki, hesablaya bilir. Ona görə məntiqi təfəkkür bir adım. Əhalinin təbii artımı ilə bağlı problemləri bir və ikinci ölkələr üzrə təhlil edir. Təhlil edirsə, bu artıq bağlı problemləri. Problem varsa, ona tənqidə yanaşır. Çünki problemləri həll eləmək birinci, ikinci ölkələr üzrə hər uşağın işi deyil. Tənqidə yanaşır, səhvini düzünü tutur. Ona görə tənqidə təfəkkürdür. 2B-dir. Şəhər əhalisinin sayını hesablı diaqram qurur. Sadəcə hesablama aparır. Yəni, təlim üsullarının istifadədə. Yəni, bu nəyə məntiqi təfəkkürüdür, məntiqi riyazidir, yəni məntiqi təfəkkürə aiddir. 1C-dir. Ölkələrin geosiyasi mövqeyini qiymətləndirir. Qiymətləndirirəmsə, mühakimə edirəmsə, əsaslandırıramsa tənqididir. Deməli, 2D-dir. Xəzər dənizinin iqtisadi potensialı mövzusunda layihə hazırlayır. Ümumiyyətlə, layihə hazırlamaq bayaq dedim. Layihə hazırlamaq, təkliflər planı hazırlamaq yaradıcıdır. 3D-7-dir. Deməli, 1-ə AC uyğun gəldi. 2-yə B-də, 3-ə də Y. Sonra 10-cu suala baxıram. Əhalinin sıxlığının yaratdığı, yəni burada 9-da baba bənd oldu. Onda deyir, əhalinin sıxlığının yaratdığı problemlərə dair təqdimat hazırlayır. Bu hansı mərhələdədir? Bayaq dedim, layihələr, təkliflər planı hazırlamaq, yaratmaqdır. Amma təqdimat hazırlamaq, oxuduğun bir şey əsasən təqdimatı hazırlayırsan, ona görə bu tətbiq etməkdir. Amma layihə təkliflər planını özünə xas şəkildə hazırlayırsan, ona görə yaratmaq olur. Ancaq təqdimatlar hazırlamaq, oxuduğun dediyim kimi bir şey əsasən olursa, o tətbiq eləməlidir, onda dadaş bəndidir. 11-ə baxıram, şagird anlayır ki, o əzimkar olsa, üzləşdiyi hər problemdə ümitsizliyə qapılmasa, qarşısına qoyduq bütün məqsədlərə nail ola biləcək. Deməli, bu insan açıq düşüncəli, açıq tipli düşüncə tərzinə sahibdir. Yəni, o çətinliyin üzərinə gedir, qapalı deyil, yəni sıxılmır. 11-7. 12-yə baxırıq, hansı fikir yanlışdır, deyir. Hansı fikir yanlışdır? İnformal təhsil təhsilin formasıdır. Bəli, düzdür. Ümumi təhsildə qiyabi təhsilin təhsil alınan forması da mövcuddur. Xeyr, ümumi təhsildə qiyabi olmur, məcburidir. Ona görə əyani olmalıdır. Ümumi təhsildə, yəni 9-a qədər məcbur oxunmalıdır. Cavab B bəndidir. Sonra stasionar sərbəst distan təhsil alma formalarıdır. Düzdür. Formal təhsilin məzmunu Təhsil Nazirliyi tərəfindən tənzimlənir. Düzdür. Təhsil prosesinin iştirakçıları, hüquq vəzifələri var. Düzdür. Yəni, ümumiyyətlə, ümumi təhsildə, burada deyir, stasional sərbəst distant təhsil alma formalarıdır. Ümumiyyətlə, təhsil alma formaları eksternatdır, distantdır, evdə təhsil, sərbəst, stasional, əyani, yəni bunlardır. Burada da qiyabi yox, 12-də baba bəndidir, əyani olmalıydı. Sonra 13-cü suala keçirəm. 13-cü sualda deyir ki, verilmiş təlim nəticəsi haqqında deyilənlərdən biri doğrudur. Böyük Qafqaz vilayətinin fiziki coğrafi xüsusiyyətlərini müəyyənləşdirir. Baxaq. Müəyyənləşdirmək biz də burada təlim nəticəsidir. Təlim nəticəsi deyirsə şagird eləməlidir, müəllim yox. Müəllimin fəaliyyətinə yönəlmişdir. A bəndini çıxırıq. Yəni burada müəllim arxa plana doluruq, şagirdin iş ön planda olmalıdır. Çox ümumi verilmişdir. Xeyr, heç bir ümumi yoxdur. Böyük Qafqazdan dair, deyir, vilayətin fiziki coğrafi xüsusiyyətindədir.
deyir burada. Ümumi bütün dünyadan danışmır. Şagirdin fəaliyyətinə yönəlib. Bəli, təlim nəticəsi biz bilirik ki, şagirdin fəaliyyətinə yönəlməlidir. Müxtəlif fəaliyyətlər əks elətdirir. Xeyr, bircə dənə fəaliyyət verib tutub Böyük Qafqaz vilayətinin fiziki coğrafi xüsusiyyətini müəyyənləşdirdiyin. Qiymətləndirmə meyarı müəyyənləşdirməyə imkan vermir. Xeyr, verir əksinə. Sən konkret bir mövzunu deyirsənsə, qiymətləndirməni də apara bilərsən. Deməli 12C bəndidir. 14-də baxırıq. Kür Araz çaylarının təmizlənməsinə dair layihələr hazırlayır. Bayaq dedim, layihələr, təkliflər planı hazırlamaq yaratmağa aiddir. 14C-dir. 15-ə baxırıq. Tapşırıqlar dərs üçün müəyyənləşdirilmiş təlim nəticələrinə uyğun olmalıdır. Bəli, düzdür. Tapşırıqlar şagirdlərin bilik səviyyəsinə uyğun olmalıdır. Bu da düzdür. Cavab A bəndidir. Motivasiya şagirdlərin faktoloji biliklərini müəyyənləşdirməyə xidmət etməməlidir. Bu əslində doğrudur. Çünki motivasiya faktoloji biliyi olmur. Motivasiya nə üçün eləyir? Uşaqlarda idrak fəallığı yaratmaq üçün. Doğru fikirdir, amma yanlışda verib deyə seçə bilmərik. 4-də də deyir ki, motivasiya tapşırıqları düzgün yerinə yetirməyə kömək etmir. Əslində edir. Yəni bu da yanlışda verib deyə düzgün seçə bilmərik. Ona görə cavabımız, yəni ikisi də motivasiya tapşırıqları düzgün yerinə yetirməyə kömək etmir. Bu da doğru, bir dəqiqə mən dolaşdım. Motivasiya şagirdlərin faktoloji biliklərini müəyyənləşdirməyə xidmət etməməlidir. Bəli, idrak fəallığına, həvəs yaratmağa xidmət eləməlidir. Bu doğrudur, amma yanlışdadır. Motivasiya tapşırıqları düzgün yerinə yetirməyə kömək etmir. Sadəcə motivasiya nə yox, digər mərhələlərdə eləmək lazımdır. Bu da doğru fikirdir, amma yanlışda deyil, seçə bilmərik. Ona görə A bəndidir, 1-2-dir cavab. 16-ya baxırıq, hansı tənqidi təfəkkürü formalaşdıran tapşırıq növüdür? Coğrafi təbəqənin qanunu uyğunluğunu izah eləyin. Bu məntiqi təfəkkürdür. Antropogen təsir nəticəsində nəsli kəsilməkdə olan canlıların qorunmasını zəruriliyini əsaslandırır. Ümumiyyətlə, əsaslandırmaq, mühakimə eləmək, argument gətirmək tənqidi təfəkkürə aiddir. Böyük Qafqaz vilayətinin fiziki coğrafi xüsusiyyətini təhlil elə. Gələk məntiqim ola ki, eləyə biləm. Coğrafi təbəqənin sxemini qururam, məntiqim ola eləyəm. Demografik yükü hesablamaq, nəticələri təqdim eləmək. Bu da məntiqi təfəkkürə aiddir. Sonra 17-yə baxırıq. 17-də deyir ki, verilənlər arasında şəxsiyyətin formalaşmasının hansı mərhələsində artıq xüsusiyyət yoxdur. Baxın, yeniyetməlik dövrünü əhatə edir. Bu dövr, bir-bir variantlarla uzlaşdırmalıyıq. Yeniyetməlik dövrünü əhatə edir. Bu, qeyri-rasional şuur dövrünə aiddir. İkincidə deyir, bu dövr 2 il çəkir. Bu da əxlaqi dəyərlərin olmadığı dövrə əhatə eləyir. Deməli, bir qeyri-rasionalı anı çıxırıq, sonra əxlaqi dadaşı çıxırıq. Uşaq doğru və yanlışı ayırd edə bilmir. Bu da əxlaqi dəyərlərin olmadığı dövrdə olur. Bu mərhələdə uşaqlar qaydalara əməl etməyə çalışırlar. Çünki etməsələr onları pis nəticələrin gözlədiyini bilirlər. Bu da ənənəyə uymaqdır. Ənənələrlə ayaqlaşmaq Y bəndində çıxıram. Qəbul olunmuş dəyərləri bilir, lakin hər hansı bir qaydaya əməl etmək barədə özünə əziyyət vermir. Yəni, əhəmiyyət vermir. Özünə yönəlmə mərhələsidir. Bu da B bəndidir. Ona görə bir dənə rasional şuur dövrü qalır. Rasional şuur dövrü yetkinlik yaş dövrünə əhatə eləyir. Orada da yetkinlik haqqında heç bir məlumat yoxdur. Ona görə C bəndini götürür. Bizdən deyir ki, hansı haqqında məlumat yoxdur. 17C-dir. 18-ə baxıram. Şəhər əhalisinin sayını hesablayın və diaqram qurun. Prosesdən keçin deyir. Necə hesablamalıyam, necə qurmalıyam? Proses olmalıdır burada. Proseduralı 18-yə. 19-a baxıram. Keçirilən KSG-nin nəticələri sinifdə müzakirə olunmur. Bu zaman ümumi təhsilin təşkilinə dair verilmiş pedagoji tələblərdən hansının prinsipi pozulmuş olur? KSG-nin nəticələri sinifdə müzakirə olunmursa, deməli, mən uşaqları təhlil eləmirəm, onların nəticələrinə baxmıram, dəyərləndirmirəm, qiymətləndirməmi doğru aparmıram ki, inkişafını da doğru müəyyən eləyə bilim. Deməli, inkişaf yönümlü pozulub, yebəndi. 20-yə baxıram, müəllim şagirdləri qruplara bölüb və hər qrupa əsərdən bir parçanı canlandırmağı tapşırır. Müəllim hansı təlim modelindən istifadə edir? Tamaşalar, rollar hansındadır demişdik? Kinestetik təlimdə. Bu qədər uğurlar.